Aşqabadda gözlənilən görüşdə Rusiya və İran prezidentləri Vladimir Putin və Məsud Pezeşkiyan iki tərəfli münasibətlərdən tutmuş yaxın şərdəki vəziyyətə qədər geniş mövzuları müzakirə edəcəklər. Bu barədə jurnalistlərə Kremlin mətbuat katibi Dmitri Peskov məlumat verib və bunun prezidentlərinin ilk görüşü olacağını xatırladıb. Bunlar ilk növbədə iki tərəfli Rusiya-İran münasibətləridir deyə Peskov bildirib.